Salam dostlar, kanalımıza hoş geldiniz. Günel Zeynalova'ya ağır itki. Müğənni Günel Zeynalova'ya ağır itki yüz verib. Haber verir ki, bu barədə sənətçinin müğənni qardaşı Tunar Rəhmanoğlu sosial şəbəkədən paylaşım edib. Səni itirmək çox acıdır. Hələ də inanmaq istəmirəm. Dünyadan nakam köçdün. Allah o dünyanı versin. I won't stop till I hear him say.